Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Əliyev anons verdi. Laçın dəhlizi bağlanır. Əliyev Astanada Paşinyan və Putinin də iştirak etdiyi MDB iclasında 10 noyabr razılaşmasının 4-cü və 9-cu bəndi icra edilməyəcəyi təqdirdə adekvat tədbirlər görüləcəyinin anonsunu verdi. 1. Ermənistan silahlı qüvvələri Azərbaycan ərazisindən tamamilə çıxarılması razılaşmaya uyğun həyata keçirilməsə, antiterror əməliyyatı keçiriləcək. Naxçıvana maneəsiz giriş təmin edilməsə, Laçın dəhlizi bağlanacaq. Əliyevin Azərbaycan üçtərəfli razılaşmanın bütün müddəalarını yerinə yetirir, o cümlədən Ermənistandan Qarabağa maneəsiz girişi təmin edir sözləri də Zəngəzur dəhlizinə imkan verilməyəcəyi təqdirdə adekvat addımın məhz Laçın dəhlizində atılacağını deməyə əsas verir. Bu, həm də üçtərəfli razılaşmaya imza atan Putinə də ünvanlanıb. Bakı Xankəndi ilə danışıqlar aparır. Mühüm açıqlama. Bir neçə gün öncə Praqa sammitində bu sual Azərbaycan Prezidenti İlham Əliyevə verilmişdi. Dövlət başçısı açıqlamasında bildirmişdi ki, Qarabağda yaşayan ermənilər Azərbaycan vətəndaşlarıdır və biz istədiyimiz vaxt onlarla danışacağıq. Düşünürəm ki, bu açıq mesaj idi ki, onlarla danışmaq yalnız bizim istəyimizə bağlıdır. Bu sözləri Yeni Sabah Azı açıqlamasında Beynəlxalq Münasibətlər və Diplomatiya Araşdırmaları Mərkəzi sədri Samir Hümbətov deyib. Siyasi analitik Ermənistan Milli Məclisinin sədri Alen Simonyanın Qarabağ səfaraçılarının nümayəndə heyəti ilə keçirilən görüşdən sonra səsləndirdiyi fikirlərə münasibət bildirib. Xatırladaq ki, Simonyan açıqlamasında qeyd edib ki, rəsmi Bakı artıq bir çox məsələlərdə Xankəndi ilə məsləhətləşmələr aparır. Öz növbəsində Hümbətov izah edib ki, biz bu günə qədər 30 il ərzində separatçı rejimi özümüzə bir tərəfdaş kimi qəbul etməmişik. Çünki Qarabağın işğalı prosesində bilavasitə Ermənistan iştirak edib. Ona görə də bu günə qədər siyasi ədəbiyyatlar, dərsliklər və kitablarda Ermənistan-Azərbaycan, Dağlıq Qarabağ münaqişəsi yaxud Qarabağ münaqişəsi terminləri işlədilib. Burada artsaq eləcə də digər bir anlayış olmayıb. O ki qaldı Simonyanın dediklərinə əlbəttə ki, onun bu cür açıqlama verməsi düşünürəm ki, təxribatçı bir addımlardır. Digər bir tərəfdən isə rəsmi Bakının hansı bir formada xüsusi xidmət orqanları vasitəsilə Qarabağda görüş keçirməsi də qeyri-adi bir şey yoxdur. Əslində onlar Azərbaycan vətəndaşlarıdır və keçdi suverenliyimiz altında yaşamağa məcburdurlar, məhkumdurlar. İstəmirlərsə gedə bilərlər. Undam sədri aydınlaşdırıb ki, Simonyanın verdiyi bu açıqlamalar bir növ dezinformasiya xarakteri daşısa da, o biri tərəfdən bu rəsmi Bakının tam hüquqlarına aiddir. Qarabağda yaşayan ermənilər bizim öz vətəndaşlarımızdır və Azərbaycan dövləti necə istəyirsə, onlarla elə də danışır. Hətta yadınızdadırsa, Sərsəng su anbarının mühafizəsi ilə bağlı məsələlərdə habelə oraya baxış keçirilməsində Azərbaycan nümayəndə heyəti ilə bərabər həmin ərazidə yaşayan Qarabağ erməniləri də iştirak etdilər. Yəni bu proses olub və burada qeyri-adi bir şey yoxdur. Lakin məsələ burasındadır ki, belə bir zamanda Simonyanın belə bir açıqlama verməsi hesab edirəm ki, həm öz cəmiyyətlərinə manipulyasiya etməkdir, həm də öz aləmlərində güya Azərbaycan cəmiyyətinə təsir etməkdir ki, Bakı danışıq aparır və s. Lakin həqiqət bundan ibarətdir ki, rəsmi Bakı hələ ki danışıqları daha çox Ermənistanın özü ilə aparır və əgər ehtiyac olarsa, Qarabağda yaşayan erməni əhalimizin şəraitinin yaxşılaşdırılması ilə bağlı məsələləri yerindəcə rəsmilərimiz öyrənəcək və maraqlanacaq. Necə lazımdırsa, onların Azərbaycana adaptasiyasının hansı formada keçirilməsi, psixoloji işin aparılması məsələsi Azərbaycan rəsmi nümayəndələri məmurlar tərəfindən həyata keçiriləcək və burada qeyri-adi heç nə yoxdur. Sadəcə olaraq burada qeyri-adi olan bir məsələ var ki, Simonyan niyə bu formada açıqlama verib? Bu isə ondan xəbər verir ki, deməli Ermənistandakı indiki hakimiyyət vəziyyəti dərk etməyə başlayıb və artıq Qarabağın onlara aid olmadığını da anlayır. Eyni zamanda Qarabağ ermənilərinin də keçdiz Azərbaycanın suverenliyində yaşayacağını dərk edir və ona görə də bu cür açıqlamalarla bir növ gündəmi formalaşdırmağa çalışır. Politoloq fikirlərini tamamlayıb. Ermənistan silahlı qüvvələri Azərbaycanla sərhəd istiqamətində yeni təxribata hazırlaşır. Sentyabrın 12-sində Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər, Laçın və Zəngilan istiqamətlərində törətdiyi geniş miqyaslı təxribatlardan bir ay keçib. Həmin gün Sükanın qaranlıq vaxtında ərazinin dağlıq reliefi və mövcud dərə boşluqlarını istifadə edərək müxtəlif istiqamətlərdə Azərbaycan ordusunun bölmələrinin mövqeləri arasındakı ərazilərin və təminat yollarının minalanmasını həyata keçirməyə və mövqelərimizə atıb tutmağa başladı.
Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən açılan atəş nəticəsində hərbi qulluqçularımız arasında çoxsaylı itkilərə məruz qaldı. Paralel olaraq Kəlbəcər rayonu ərazisində heyvandarlıqla məşğul olan Goranboy rayonunun Veysli kəndində yaşayan Kəlbəcər rayonu Bozlu kənd sakini 1975-ci il təvəllüdlü Musayev Asim İsaoğlu və Goranboy rayonunun Qaraçınar kəndində yaşayan Kəlbəcər rayonu Ağdaban kənd sakini 1984-cü il təvəllüdlü Orucov Arzuman İman oğlu yaralandılar. Ermənistan silahlı qüvvələrinin təxribatının və ölkəmizin ərazisinə və suverenliyinə qarşı hərbi təhlükələrin qarşısının alınması hərbi qulluqçularımızın o cümlədən Kəlbəcər və Laçın rayonları ərazisində infrastruktur işlərinə cəlb olunmuş mülki işçilərin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə Azərbaycan ordusunun bu istiqamətdə dislokasiya olunan bölmələri tərəfindən qəti cavab tədbirləri görüldü. Düşmən ordusu cəmi 7 saatlıq gecə döyüşləri zamanı 400 nəfərdən çox şəxsi heyətini, 1 milyard manatlıq hərbi texnikasını və daha əvvəl nəzarətində olan 74 döyüş mövqeyini və 11 strateji yüksəkliyi itirdi. Amma bu fərari erməni ordusunun qalıqlarına yenə dərs olmadı. Ümumiyyətlə, sentyabr toqquşmalarından keçən son bir ay ərzində Ermənistan silahlı qüvvələrinin dövlət sərhədinin Laçın, Gədəbəy, Daşkəsən və Kəlbəcər rayonları istiqamətində təxribatlara Azərbaycan ordusunun həmin rayonların ərazisindəki mövqelərinin müxtəlif çaplı silahlardan atəşə tutulması halları intensiv xarakter daşıyır. Beynəlxalq ictimaiyyətin çağırışlarına və atəşkəs haqqında əldə olunmuş razılaşmaya baxmayaraq Ermənistan silahlı qüvvələri tərəfindən artilleriya və digər ağır atəş vasitələrindən istifadə olunmaqla sərhədyanı ərazilərdə hücum və təxribatlar davam etdirilir. Belə ki, sentyabrın 14-də Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəylik, Yerlicə və Yuxarı ayrım yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeləri Ermənistan silahlı qüvvələrinin Basarkeçər rayonunun Yuxarı Şorca, Aşağı Şorca və Zərkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən 30 və 20 toplarından istifadə olunmaqla atəşə tutuldu. Eyni gündə Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən mövqelərini artilleriya qurğularından 82 və 120 mm-lik minaatanlardan atəşə tutulub. Ermənistan tərəfindən Azərbaycan sərhədləri boyunca hücum təyinatlı silahları ağır artilleriya vasitələrini və şəxsi heyəti cəmləşdirməsinə aid kəşfiyyat əlamətləri ərazidə yenə də müşahidə olunmağa başlayıb. Bütün bu əlamətlər Ermənistan ordusunun ən azı orta miqyaslı hərbi təxribata hazırlaşdığını deməyə əsas verir. Sentyabrın 22-si gecə saat 02:00 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində növbəti dəfə təxribat törətməyə cəhd edərək bölmələrimizi ilçaplı silahlardan qumbaratan və minatanlardan atəşə tutdular. Sentyabrın 23-ü saat 08:30-adək Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuzqala rayonunun Çınarlı Basarkeçər rayonunun Yuxarı Şorca Günəşli və Zərkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərinin ordumuzun Tovuz rayonunun Köxanəbi Kəlbəcər rayonunun Keştək və Barmaqvinə Daşkəsən rayonunun Təzəkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutdular. Sentyabrın 23-ü saat 19:30-dan saat 23:40-adək Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca və Cermuk yaşayış məntəqələri istiqamətindəki mövqelərinin Azərbaycan ordusunun Kəlbəcər rayonunun istis və Zəylik yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutması nəticəsində hərbi qulluqçularımız Əmənullayev Rəşad Ağacın oğlu Rəhimzadə Ruhid Oktay oğlu və Cavadov Rəvan Şəmsəddin oğlu yaralandılar. Sentyabrın 27-sində Laçın rayonu istiqamətində Azərbaycan ordusunun mövqeləri üzərində uçuşlar həyata keçirməyə cəhd göstərən Ermənistan silahlı qüvvələrinə məxsus U-350 tipli pilotsuz uçuş aparatı bölmələrimiz tərəfindən aşkar olunaraq xüsusi texniki vasitələrlə yerə endirildi. Daha əvvəl isə eyni puan Naxçıvanda yerləşən bölmələrimiz tərəfindən yerə endirilmişdi. Sentyabrın 28-ci saat 18:00 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Alagöllər istiqamətində yerləşən bölmələrinin müxtəlif çaplı atıcı silahlardan atəşə tutuldu və atəş nəticəsində hərbi qulluqçumuz İskəndərov Nicat Hidayət oğlu yaralandı.